Ağdam sakinləri 27 il sonra işğaldan azad olunan şəhərə baş çəkiblər. Bölgənin ən gözəl şəhərlərindən biri kimi qoyub getdikləri Ağdamı indi xarabalıq şəklində görmək. Nə qədər ağır olsa da, onlar bu torpağa yenidən ayaq basmağın sevincini yaşayırlar. Türkiyənin İxlas Xəbər Agentliyinin yayımladığı reportajda rayon sakinlərinin fikirləri yer alıb. Çox böyük xatirələrimiz var, amma 27 il həsrət çəkdik, dözdük. Şükür bugünə, bugün ilə Ağdamdayıq, Ağdamda görüşürük. Allah bizə ömür verdi, gəldik bu günləri gördük. Mənim ən böyük arzum elə gedib öz kəndimizə böyük bir Xaçın çayının çayı var, gölü var. Elə nəvələrimin əlindən tutub o çayın kənarında ən böyük arzum olub ki, Allah təala ömür ver, gedim orada nəvələrimi gəzdirim və deyim ki, bura bizim vətənimizdir, bura bizim torpağımızdır. O qədər sevgimiz, o qədər məhəbbətimiz var. Bütün analar, bütün hamı ölkə prezidentinə təşəkkürümü bildirir. O qədər minnətdarıq ona, o qədər minnətdarıq. 27 ildən sonra biz öz doğma torpaqlarımıza qayıtmışıq. Biz igid əskərlərimizin, müzəffər ordumuzun sayəsində və ali baş komandanımızın sayəsində qayıtmışıq bu torpaqlara. Bugün nə erməni, mənfur erməni xalqı, nə də onların mənfur liderləri sevinməsin ki, biz Ağdamı bu cür darmadağın edib getmişik. Biz Ağdamlılar yenidən burada Ağdamda xarüqələr yaradacaq. Ağdam yenidən tikiləcək, qurulacaq. Vaxtı ilə Ağdamda bir dənə Ağdam olubdu. Bu məscidi mənim atamın bacısının qaynatası tikdirib bu məscidi. İndi onun nəvələri hamısı Ağdamda yaşayır. Yəqin onlar səbirsizliklə gözləyir ki, onlar da gəlsin bu torpaqları, buranı görsünlər. Ağdam elə gözəl bir şəhəridir ki, demək olar ki, onun əvəzi yoxdur. Bu bina Ağdam şəhər Sədrəddin Bayramov adına Ağdam şəhər bir nömrəli orta məktəbin binasıdır. Mən 1976-cı ildə həmin məktəbi bitirmişəm. Reportajda Azərbaycan Prezidentinin işğaldan azad olunan Ağdama səfəri zamanı məscidə Kəbədən gətirilmiş Qurani-Kərim bağışladığı qeyd olunur. Müqəddəs kitab Ağdam məscidində qorunur.